Avusturya'da günün iki maçından biri Hazar Lenkeran Meşevi Stadyonu'nda Lenkeran şehrinde kesildir. Hazar Lenkeran Araz Naxçıvan'ı geldi edir. Şimdi komandamızın bütün üzüleri toplandılar bir yere. Komandanın baş maçısı Esker Abdullah'ydı. Bu arada oyun başladı. Uzun ötürme oyundan kenar vaziyet yoktur. Anfeli bir anda Frans Mayıl var. Atan ötürme Fran'ın zerbesi. Skarla ilerler. Solda Wanderson var. Skarla Agabala'ya doğru ötürdü. Agabala derhal Cermi Medasası'na ötürme. Rauf Elif topu bıraktı Elnur için. Burada Reşad özünü getirirdi. Ama onu qabağladı Araz Naxçıvan müdafiəçiləri. Yaxşı imkan idi. İndi isə Xəzər Lənkəranın növbəti uzun cəhdi Elnur Abdullayev. Niyə belə zərbə alındı Elnurda? Gələcək ötürmə Cermi Medasası'na. Hələ də rahat topladı. Bu zərbə də demək olar buna ötürmədi demək olar, hər halda qapıya getmədi. Dəqiq olan isə odur ki, hesab 0-0. Fasilə. Fasilədən sonra görüşürük. Başlandı ikinci hissə. Kurbanov topu saxladı Rahim için. Hələ oyun yoxdur. Hakim fikrinə görə hələ ki top Xəzər Lənkərandadır. Rayid Əmirquliyev. Xəzər Lənkəran ilk dəfə olaraq belə böyük qüvvə ilə irəliləyir. Əfran İsmailov topladı. Əfran zərbəsi. 3-4 futbolçuya tuş gəldi burada. Rəşad Sadiqov. Tural Cəllov açılır sağ cənahdan. Burada isə bir toxunuşlu kombinasiya. Əfranlar Rəşad arasında. Əli oynadılar burada. Əfran artıq zərbə vurmaq lazımdır. Bəli, Sadio Tonkara hazırlaşır meydana daxil olmağa. Sadiqovdan ötürmə Əfran İsmailova. Əfran topu saxladı. Qalinovanov geriyə ötürmə. Rəşad Sadiqova doğru. Skarlataki. Yaxşı çevrildi burada. Sadiqovla oynadı. Sadio bir futbolçunu keçdi. Özü topladı. Rauf Əliyeva doğru. Çox ağıllı bir ötürmə. Ağabala Ramazanov daxil edir topu. 2-3 nöqtəsindən. Qalinovanov başla zərbə. Nəhayət Xəzər Lənkəran hesabı açdı. Qalinovanov. Fikir verdiniz necə bir çətinliklə bu top qapıya girdi, amma nəhayət ki girdi. Başla zərbə Qalinovanovun aktivində. İki müdafiəçinin arasında olsa da topa toxunabildi və onu tora göndərdi. Xəzər Lənkəran 1, Araz Naxçıvan 0. Son dərəcə diqqətli olmaq lazımdır. Yunusoğlu'nun uzun ötürməsi. Başla zərbə alınmadı. Kamil Nurəhmədov da və Cangir Əsinzadə topu tutdu. Sadiqov. Rəşad Sadiqov verəllər sürətlə. Hələ bu topu özündə saxladı. Çox yaxşı. Əla ötürmə Ağabala Ramazanova doğru bir toxunuş lazımdır. Gol! Bravo! Bravo Xəzər Lənkəran. Bravo Rəşad Sadiqov. Bravo Ağabala Ramazanov. Nəhayət uzun müddətdir ağanın gol vurduğunu görmürük. Əla. Rəşad Sadiqova alqışlar. Oyunun 88-ci dəqiqəsi olduğunu nəzərə alaq, Rəşadın nə qədər iş gördüyünü bugün nəzərə alaq və yenə də lazım olan anda sürət yığdı və əla ötürmə verdi. Sadəcə Ağabalan da sözsüz ki, bu topa çıxmasını qeyd etmək lazımdır. Rauf Əliyev önü boşdur Rauf'un, irəlləyir Rauf Əliyev sağdan qoşulur Ağabala, özü zərbə yerə etmək istəyir Rauf. Pis alınmadı zərbə. Düşündüyü nöqtəyə vururdu. Ən azından hər epizodda özünə iki müdafiəçini çəkir Rauf. Bunu unutmaq olmaz. Oyunun
əsas vaxtına 3 dəqiqə əlavə olundu. Və xüsusən də ona qarşı hündür boy futbolçular oynayır. Bu da imkan verir ki, məsələn, qol epizodunda olduğu kimi Ağabala Ramazanov boş mövqeyə çıxsın. İndi isə Araz Naxçıvanın hücumu. Ramaldanov. Hakim artıq saata baxır. Tural Cəllov. Rafa doğru ötürmə. Və oyun başa çatdı. Xəzər Lənkəran 2, Araz Naxçıvan 0. Xəzər Lənkəran ardıcı olaraq 2-ci ev oyunda qələbə qazanır. Hər birinizi təbrik edirik. Gələn görüşlərə dək. Həmişə futbolda.